Salam əziz izləyicilərim. 2021-ci ilin avqust ayının 30-dan sentyabr ayının 5-nə qədər olan dövrə əhatə edən üzlər haqqında həftəlik proqnozları nəzərinizə çatdırmaq istəyirəm. Əvvəlcə bir məlumat da xatırladım ki, YouTube kanalımda üzlər haqqında həm aylıq proqnozları, həm həftəlik proqnozları, həm də günlük proqnozları yayımlayıram. Kanalıma abunə olub digər proqnozları da izləyə bilərsiniz. İndi isə keçək proqnozlarımıza. Beləliklə Qoç bürcü. Qoçlar üçün bu həftə sevgi və iş baxımından uğurlu bir həftə olacaq. Həftənin ilk günündə özünüzü bir qədər narahat hiss edəcəksiniz ki, bu da əsəblə bağlı ola bilər. Çalışın ki, əsəblərinizə bir qədər diqqət yetirəsiniz. Qalan hər şey qaydasında olacaq. Həftənin ikinci günü isə sevgi münasibətləri üçün daha uğurlu zamandır. Odur ki, sevdiyiniz insanla münasibətlərinizi daha yüksək səviyyəyə gətirməyə çalışın. Çərşənbə günü isə ola bilsin ki, işlə bağlı başqa məkana üz tutasınız. Həmin məkanlarda da işləriniz qaydasında gedəcək. Cümə axşamında karyerada yeni addımlar atmağa çalışacaqsınız. Ancaq çalışın ki, vasitəçi insanlardan istifadə etməyəsiniz. Çünki vasitəçi insanlar sizin işinizi qurmaqdan daha çox öncələri mənfəət əldə etməyə çalışırlar. Bunu nəzərə almalısınız. Cümə günündə isə ola bilsin ki, işlə bağlı başqa məkana üz tutasınız, həmin məkanda işləriniz qaydasında gedəcək. Həftənin şənbə günündə isə münasibətlər baxımından diqqətli olmalısınız. Əsasən də şəxsi münasibətlərdə mübahisələrin və münaqişələrin yaranacağı gözlənilir. Bu isə sizin əsəblərinizi daha çox korlayacaq. Ona görə də həftənin son günündə əsəbləriniz qaydasında olmayacaq. Həftənin son günündə səhhətinizə və daha çox da əsəblərinizə diqqət yetirməyə çalışın. Boğa bürcü. Boğalar üçün bu həftə işgüzar və yorucu bir həftə olacaq. Həftənin ilk günündən gördüyünüz işlər sizi daha çox yoracaq. Ancaq həvəslə işləsəniz, zəhmətinizin bəhrəsini də görəcəksiniz. Həftənin çərşənbə axşamı və çərşənbə günlərində isə maddi problemlərinizin bir qədər önə çıxacağı görünür. Çalışın ki, böyük maddi gedişlər etməyəsiniz. Əks halda, demək olar ki, işləriniz bir o qədər də yüksək səviyyədə getməyəcək, istədiyiniz nəticəni ala bilməyəcəksiniz, pullarınız isə çox çıxacaq. Cümə axşamında isə səhhətinizə diqqət yetirməlisiniz. Əsasən, əsəblə bağlı problemlərinizin olacağı görünür. Cümə günündə gördüyünüz işlər sizi yenidən çox yormağa başlayacaq. Demək olar ki, həftənin yığılıb qalmış işlərini cümə günü tamamlamalı olacaqsınız. Bu isə sizi daha çox yorub əldən salacaq. Həvəslə işləyin ki, zəhmətinizin bəhrəsini də görəsiniz. Həftənin şənbə günü isə sevgi münasibətləri baxımından uğurlu zamandır. Sevdiyiniz insanla münasibətlərinizi yüksək səviyyəyə gətirməyə çalışın. Həm də şənbə günündə öz ideyalarınızı da həyata keçirə bilərsiniz. Şənbə günündə öz ideyalarınızı həyata keçirə bilsəniz, bazar günü büdcənizdə artım da əldə edə biləcəksiniz. Həm də bazar günü karyeranızın növbəti həftə üçün yeni addımlarını da planlaşdıra bilərsiniz. Əkizlər bürcü. Əkizlər üçün bu həftə yorucu olsa da, bir o qədər də məhsuldar həftə olacaq. Həftənin ilk günündən başlayaraq gördüyünüz işlər sizi daha çox yoracaq. Ancaq həvəslə işləyin ki, zəhmətinizin bəhrəsini də görəsiniz. Həftənin ikinci günündə isə ola bilsin ki, işlə bağlı mübahisələriniz və münaqişələriniz yaransın. Odur ki, iş yerində diqqətli olmağa çalışın. Həftənin çərşənbə günündə də gördüyünüz işlər sizi daha çox yoracaq. Ancaq həvəslə işləsəniz, bu həftənin işlərini elə çərşənbə günü də tamamlaya biləcəksiniz. Demək olar ki, həftənin sonrası daha asan olacaq. Cümə axşamı isə sevgi münasibətləri üçün daha uğurlu zamandır. Odur ki, sevdiyiniz insanla münasibətlərinizi daha yüksək səviyyəyə gətirməyə çalışın. Həftənin cümə günündə işlə bağlı başqa məkana üz tutacağınız görünür ki, həmin məkanda da daha çox karyera məsələlərini ortaya atacaqsınız. Əgər işlərinizi düzgün şəkildə qura bilsəniz, cümə günündə karyeranızda yüksəliş əldə edə biləcəksiniz. Həm də cümə günündə büdcənizdə də artım olacağı görünür. Həftənin son günü isə gəzintilər və səyahətlər üçün daha uğurlu zamandır. Həm də əsas alış-verişlərinizi də həftənin bu istirahət gününə salsanız daha yaxşı olar. Xərçəng bürcü.
Xərçənglər üçün bu həftə sevgi baxımından uğurlu bir həftə olacaq, ancaq münasibətlərə daha çox diqqət yetirməlisiniz ki, zarafatların sonu münaqişələrə gəlib çıxmasın. Həftənin ilk günü sevgi baxımından uğurlu bir zamandır. Sevdiyiniz insanla münasibətlərinizi yüksək səviyyəyə qaldırmağa çalışın və həftənin sonuna qədər də münasibətləri yüksək səviyyədə tutmağa çalışın. Həftənin ikinci günü iş baxımından uğurlu gündür. Demək olar ki, həftənin əsas işlərini bu çərşənbə axşamı günündə görməli olacaqsınız. Odur ki, həvəs işləməyə çalışın ki, zəhmətinizin bəhrəsi də yüksək olsun. Çərşənbə günündə isə yeni iş təklifləri ala bilərsiniz. Həmin təklifləri qəbul etməyə dəyər. Əsasən, cümə axşamında münasibətlərinizə çox diqqət yetirməlisiniz. Ola bilsin ki, sevdiyiniz insanla aranızda mübahisələr və münaqişələr yaransın. Bu isə cümə günündə bütün gün boyu əsəblərinizi korlayacaq. Əsəblərinizin yerində olmaması isə münasibətlərinizi bir qədər də gərginləşdirə bilər. Ümumiyyətlə, cümə axşamında münasibətlərinizdə gərginlik yaranarsa, bu şənbə gününə qədər davam edəcəyi görünür. Həftənin son günündə isə çox da işləyib özünüzü yormamağa çalışın. Həftənin son günündə gördüyünüz işlərin bir o qədər də faydası olmayacaq. Odur ki, sevdiyiniz insanla birlikdə istirahətə vaxt ayıra bilsəniz, daha yaxşı olar. Şir bürcü. Şirlər üçün bu həftə sevgi baxımından daha uğurlu bir həftədir. Həftənin ilk günündə sevdiyiniz insanla xoş anlar yaşayacağınız görünür ki, çalışın ki, fürsətdən yetərincə istifadə edə biləsiniz. Həftənin ikinci günündə isə kariyeranızda yeni addımlar atmağa çalışacaqsınız. Ancaq çalışın ki, kariyeranızda atacağınız addımlar münasibətlərinizə mənfi təsir göstərməsin. Ola bilsin ki, iş birliyi qurduğunuz insanlarla aranızda mübahisələr və münaqişələr yaransın. Cümə axşamında da kariyeranızda yeni şanslar əldə edə bilərsiniz, ancaq həmin şanslardan demək olar ki, bu həftə istifadə etməsəniz daha yaxşı olar. Bu həftəni bütövlüklə sevgiyə vaxt ayırmağınız məsləhətdir. Cümə günündə də işlə bağlı problemlərin yaranacağı görünür. Odur ki, bu həftə bir qədər işlərdən uzaq olsanız daha yaxşı olar. Həftənin şənbə və bazar günü də sevgi münasibətləri üçün daha uğurlu zamandır. Həm də şənbə günündə işlərinizlə bağlı da uğurlu bir gündür ki, öz ideyalarınızı işlərinizə tətbiq edə bilərsiniz və ya öz ideyalarınızdan irəli gələn yeni işləri də başlaya bilərsiniz. Həftənin şanslarından istifadə edə bilsəniz, həm işdə, həm də sevgidə yüksək uğur qazana biləcəksiniz. Qız bürcü. Qızlar üçün bu həftə işgüzar bir həftə olacaq, ancaq səhhətiniz buna imkan verərsə. Həftənin ilk günündə yeni iş təklifləri ala bilərsiniz və həmin təklifləri qəbul etməyə də dəyər. Ancaq çalışın ki, həmin təkliflərdən irəli gələn işləri növbəti həftəyə saxlayasınız. Çünki bu həftə demək olar ki, həmin işlərə başlamaq mümkün olmayacaq. Həftənin ikinci günündə gördüyünüz işlərin bir o qədər də faydası olmayacaq. Demək olar ki, zəhmətiniz hədər gedəcək. Odur ki, ikinci günü sevdiyiniz insanlara vaxt ayırmağa çalışın. Həftənin üçüncü günündə işlərinizi düzgün şəkildə qura bilsəniz, büdcənizdə artım da əldə edə biləcəksiniz. Ancaq cümə axşamından başlayaraq həftənin sonuna qədər olan dövrdə səhətinizdə problemlərin baş qaldıracağı görünür ki, səhətiniz çox da ağır vəziyyətdə olmasa da, ancaq səhətinizdə yaranan problemlər bir qədər uzun çəkəcək. Odur ki, səhətinizə daha çox diqqət yetirməyə çalışın. Ola bilsin ki, həftənin şənbə günündə səhətinizlə bağlı xərcləriniz də bir qədər artdı. Səhətinizə daha çox diqqət göstərməyə çalışın ki, sonradan səhətinizi ağırlaşdırıb, böyük məbləğdə pullarda xərcləməli olmayasınız. Tərəzi bürcü. Tərəzilər demək olar ki, bu həftə iş baxımından o qədər də yüksək uğur qazana bilməyəcəklər. Ancaq sevgi baxımından yetərincə uğur qazanacağımız görünür. Həftənin ilk günündə gördüyünüz işlər bir qədər faydasız olacaq. Bu isə sizin əsəblərinizi daha çox korlayacaq. Demək olar ki, növbəti iki gündə zəhmətinizin hədər getməsini qəbul edə bilməyəcəksiniz.
Cümə axşamında isə sevgi baxımından uğurlu bir zamandır. Cümə axşamında sevdiyiniz insanla xoş anlar yaşayacağınız görünür. Həftənin cümə günündə isə yenidən işlərə başlayacaqsınız və qeyd edim ki, cümə günündə də gördüyünüz işlərin bir o qədər də mənfəəti olmayacaq. Ümumiyyətlə, əvvəldə də qeyd etdiyim kimi, bu həftə iş baxımından uğurlu həftə deyil. Həftənin şənbə günündə isə ola bilsin ki, işlə bağlı başqa məkana üz tutasınız. Həmin səfərlərdə işləriniz normal şəkildə gedə bilər. Ancaq həmin səfərlərdə razılığa gəldiyiniz işləri bu həftə deyil, növbət həftədən başlamalısınız. Həftənin son günündə isə həm kariyeranızda yüksəliş əldə edə biləcəksiniz, həm də büdcənizdə də artım əldə edə biləcəksiniz. Əqrəb bürcü. Əqrəblər bu həftə demək olar ki, iş baxımından o qədər də uğurlu bir həftə yaşamayacaqlar, ancaq sevgi baxımından uğurlu bir həftə olacaq. Həftənin ilk günündə gördüyünüz işlər bir qədər faydasız olacaq. Demək olar ki, həmişəkindən az mənfəət gətirəcək. Həftənin ikinci günündə isə şəxsi işlərinizlə bağlı başqa məkana üz tutacağınız görünür ki, həmin məkanda da işlərinizin normal şəkildə alınacağı görünür. Çərşənbə günündə isə sevgi münasibətləri baxımından uğurlu bir zamandır. Sevgidə xoş anlar yaşayacağınız görünür. Cümə axşamında isə münasibətlərinizə diqqət yetirməlisiniz ki, əvvəldən yaranmış münaqişələr yenidən qızışmasın. Cümə günündə xərclərinizin bir qədər artacağı görünür. Odur ki, həmin xərcləri gözlədə bilsəniz daha yaxşı olar. Həftənin şənbə günü sevgi münasibətləri baxımından daha uğurlu zamandır. Həm də şənbə günündə öz ideyalarınızı işlərinizə tətbiq edə bilsəniz, daha çox uğur qazanacaqsınız. Həftənin son günü isə alış-verişlər üçün uğurlu zamandır. Əsas alış-verişlərinizi həftənin son gününə saxlasanız, daha yaxşı olar. Oxatan bürcü. Oxatanlar bu həftə daha çox münasibətlərə diqqət yetirməlidirlər. Ümumiyyətlə, son zamanlarda münasibətləriniz o qədər də qaydasında deyil. Və əsasən də münasibətlərdəki sakitliyi pozan siz özünüzsünüz. Həftənin ilk günündən sevdiyiniz insanla aranızda mübahisələrin və münaqişələrin yaranacağı görünür. Odur ki, münasibətlərə diqqət yetirə bilsəniz, həftənin ikinci günündə sevgi baxımından uğurlu olacaq. Daha doğrusu, sevgidə xoş anlar yaşayacağınız görünür. Həftənin üçüncü və beşinci günləri isə gördüyünüz işlər bir o qədər də fayda verməyəcək, odur ki, çox da işləyib özünüzü yormamağa çalışın, sevdiyiniz insana daha çox vaxt ayırmağa çalışın. Cümə axşamında kariyeranızda yeni addımlar atmağa çalışacaqsınız ki, bu da maddi xərclərinizin bir qədər artmasına səbəb olacaq. Ola bilsin ki, bu da iş birliyi qurduğunuz insanla aranızda mübahisələrin yaranmasına səbəb olsun. Həftənin şənbə günündə maddi xərclərinizin bir qədər artacağı görünür. Odur ki, maddi gedişlərinizə daha çox diqqət yetirməlisiniz. Həftənin son günündə isə çox da işləyib özünüzü yormamağa çalışın. Həftənin son günündə gördüyünüz işlər bir o qədər də fayda verməyəcək. Əsasən, həftənin son gününü sevdiyiniz insanla birlikdə istirahətə vaxt ayıra bilsəniz, daha yaxşı olar. Oğlaq bürcü. Oğlaqlar bu həftə demək olar ki, iş baxımından o qədər də uğurlu zaman yaşamayacaqlar. Bir qədər də səhhətinizə diqqət yetirməlisiniz. Həftənin ilk günündə gördüyünüz işlər bir qədər faydasız olacaq. Bu isə əsəblərinizə mənfi təsir göstərə bilər. Odur ki, əsəblərinizi cilovlayın. Çalışın ki, bu 2-3 gündə bir qədər istirahət və fasilə verəsiniz. Həftənin cümə günündən yeni işlərə başlaya bilərsiniz. Əsasən də öz ideyalarınızı işlərinizdə tətbiq edə bilsəniz, demək olar ki, həftənin sonunda işləriniz yüksək səviyyədə gedəcək. Ancaq şənbə günündə sevdiyiniz insanlara da vaxt ayırmağı unutmayın. Həm də şənbə günündə demək olar ki, həftənin əvvəlindəndir həll etmək istədiyiniz məsələlərin açarını tapacaqsınız. Həftənin son günündə isə sevdiyiniz insanlarla birlikdə istirahətə vaxt ayırmağa çalışın. Əsasən, istirahətlərinizi şəhər kənarında və uzaq məkanlarda edə bilsəniz, daha yaxşı olar. Dolça bürcü. Dolçalar bu həftə daha çox maddi problemlərin həlli ilə məşğul olacaqlar. Həftənin ilk günündə maddi məsələlərinizin bir qədər qabaracağı görünür.
Həftənin ikinci günündə isə sağlamlığınıza diqqət yetirməlisiniz. Əsasən, halsız və yorğun olacağınız görünür. Həftənin üçüncü və dördüncü günləri isə sevgi baxımından uğurlu zamandır. Çalışın ki, sevdiyiniz insanla münasibətlərinizi qaydasına salasınız. Cümə axşamında öz ideyalarınızdan irəli gələn işləri də başlaya bilərsiniz. Cümə günündə kariyeranızda yeni addımlar atmaq istəsəniz, çalışın ki, xərcləriniz bir o qədər də çox olmasın. Həftənin şənbə günündə isə demək olar ki, həftənin yığılıb qalmış bütün işlərini tamamlamalı olacaqsınız. Əgər həvəslə işləsəniz, zəhmətinizin bəhrəsini də görəcəksiniz. Ancaq bazar gününə iş saxlamamağa çalışın, bazar günü çox da işləyib özünüzü yormayın. Bazar gününü sevdiyiniz insanlarla birlikdə istirahətə vaxt ayıra bilsəniz, daha yaxşı olar. Bu istirahətinizi hətta evdə də keçirə bilərsiniz. Balıqlar bürcü. Balıqlar bu həftə daha çox maddi məsələlərin həlli ilə məşğul olacaqlar. Elə həftənin ilk günündən maddi məsələlərin bir qədər önə çıxacağı görünür. Ola bilsin ki, ikinci gün maddi məsələlərin həlli ilə bağlı başqa məkanlara da üz tutasınız. Həm məkanlarda da işləriniz yüksək səviyyədə gedəcək. Ancaq çərşənbə günündə çox da işləyib özünüzü yormamağa çalışın. Bir qədər istirahat edin, həm də sevdiyiniz insana vaxt ayırmağa çalışın. Çərşənbə günündə sevdiyiniz insana vaxt ayırmasanız, cümə axşamında da həmin insan sizə qarşı laqeyd davranacaq. Odur ki, hər şeyin qarşılıqlı olduğunu düşünüb, sevgidəki münasibətlərinizi normallaşdırmağa çalışın. Əgər sevdiyiniz insana vaxtında diqqət yetirə bilsəniz, cümə günü sevgidə xoş anlar yaşayacağınız görünür. Həftənin şənbə günündə isə büdcənizdə artım əldə edə biləcəksiniz. Həm də şənbə günündə kariyeranızda yüksəlmək üçün şanslar da əldə edəcəksiniz. Həftənin son günü isə sevgi münasibətləri baxımından daha uğurlu zamandır. Odur ki, sevdiyiniz insanla münasibətlərinizi yüksək səviyyəyə gətirməyə çalışın. Həm də həftənin son günündə növbəti həftənin işləri üçün planlar da qura bilərsiniz. Əziz izləyicilərim, üzlər haqqında bu həftəlik proqnozlarım bu qədər. YouTube kanalıma abunə olub, digər proqnozları da izləyə bilərsiniz. Kanala abunə olarkən zıngırov işarəsini vurmağı unutmayın ki, yeni videolar yüklənərkən xəbərdar olasınız.